28 iyul tarixindən etibarən peşə təhsili müəssisələrinə 2023-2024-cü tədris ili üzrə tələbə qəbuluna başlanılıb. Peşə təhsilini almaq istəyən şəxslər 11 avqust tarixinə dək portal EduAS platformasında qeydiyyatdan keçməklə peşə təhsili müəssisələrinə elektron tələbə qəbulu xidməti vasitəsilə müraciət göndərməlidirlər. Qəbul prosesi ümumi və ya tam orta təhsil bazasını bitirən şəxslər üçün açıqdır. Qeydiyyatdan keçmiş müraciətçilərin elektron ərizələrindəki məlumatların doğruluğu yoxlanıldıqdan sonra iştirakçıların ixtisaslar üzrə seçimi sistem tərəfindən təsdiqlənir. Qəbul ərizəçinin attestatından göstərilən müvafiq fənlər üzrə qiymətlərinin orta balı əsasında həyata keçirilir. Tələbə qəbulu prosesində iştirak edən hər bir şəxsə maksimum 5 ixtisas üzrə seçim etmə imkanı yaradılır. Aşbazlıqdır, şirniyyatdır, bərbər vizajiş manikürçüdür, dayə qrupudur və digər qruplarımız var. Bu qruplarımıza haradan baxa bilərlər? Portal EduAz vasitəsilə girib orada baxır. Qeydiyyatdan keçən zaman ticarət müəssisə yerində ticarət və xidmət sözcəniz peşə təhsil mərkəzini seçdikdə, orada qeyd etdikdə bizim ixtisaslarımız asılacaqdır. Və orada dövlət hesabına və ödənişli hesablar da var. Əgər bir şəxs indiyə kimi peşə təhsil müəssisəsində təhsil almayıbsa, onun bir dəfə ödənişsiz dövlət vəsaiti hesabına təhsil almaq hüququ var. Müsabiqədən uğurla keçən şəxslər ayın 14-dən, təxmini ayın 14-dən sonra, yəqin ki, 14-dən sonra sənədlər gətirib bizə təqdim etmək lazımdır. Sənədlər təqdim edən zaman hansı sənədlər təqdim olunacaq, onlara mesaj vasitəsilə gedəcəkdir. Burada qeydiyyat nəyə uyğun seçilir? Bir yerə 20 nəfər də iş verə bilər. 20 nəfərlik qrupa 100 nəfər də iş verə bilər. Lakin onların içərisindən daha qiymətləri uyğun olanlar, qiymətləri yaxşı olanlar daha öncə seçilirlər.